May ayının 7-si Ramazan ayının 13-cü günüdür. May ayının 7-si Bakı vaxtı ilə imsak vaxtı saat 03:50, iftar vaxtı isə 19:57-dədir. Ramazan ayının 13-cü gününün duası. İlahi, bugün məni günahların kəsavət və çirkinliyindən təmizlə. Qəzavi qədərə uyğun bugün baş verən hadisələrdən məni səbirli et. Bugün məni təqvəyə və yaxşı insanların söhbətinə müvəqqət et. Yardımını ant verirəm. Ey çarəsizlərin gözünün ışığı. Allah orucunuzu qəbul etsin.